Ukrayna Silahlı Qüvvələrinin Dəniz Piyadaları Briqadası son bir həftə ərzində düşmənin 260 hərbiçisini, 9 tankını, 25 zirehli döyüş maşınlarını, 17 özü yeriyen artilleriya qurğularını, 2 topunu, 3 reaktiv yayılım atəş sistemini, 4 minamiyotunu, 3 müşahidə məntəqəsini, həmçinin 7 silah sursat ambarını sıradan çıxarıb. Düşmən mövqeyləri drone vasitəsilə müəyyən edildikdən sonra dəqiq artilleriya zərbəsi ilə məhv edilir.